ağlasan ağlasan bu kız yatı be. Bahar! Bahar! Ay Bahar! Ay Bahar! Bahar! Ola şeker kalktı. Ay Şirin, şekerin kalktı. Gel hekime de bunun üstüne düşmek lazım. Ara onu demirəm. He. Konuşun kızın adı Şekerdi. Bahar sağırdım, o kalktı. Deyə baxır. Ne olsun? Diye, kılıbı diye sen yatı be yalı. Bunun bir tane yatmak olmuyor da. Ama bir iki defa da Bahar çağırsam Şeker Çoskoy Bezen gelecek. Ama o defa da bunu kaçırdan da. He. Daş kim yatmak var axı. Ama darbazanın ağzında yuxu tuttu bunu. Buye. Başını koydu böyle kapıyı yattı. Mama aşağı yana paramadım onu. Doğrudun mu sen Ayşin? Şirin sen canı tutun. Bu yatmaktan söhbet düşmüşken. Ben de mühkəm yatanam da Şirin. Doğrudan. Daş kimi. Yoksa lan. Sen canı tutun. Ben başımı koydum ha. Gittim. Memeca. Harala. Allah nice haray gittim ben yukuya da. Yukuya da. Ha. Şirin, geçen defa bir ay bundan kabak. Bizim komşuyu malı balalıyor. Ha. Neye çağırıp ki ay doktor, ay kalman doktor gel köme gele. Şirin balaladı, ben de şehre yokum da yukum gelir. Öyle başımı koyarım bu malın balasını kucaklara buzo. Buzo. Yatarım. Şirin, bu buzo dur yukuda me iğne. İğne. He, benim iğimi götürür. Şirin düz bir il. Uzu otuştu benim dalımdan. Her gün benim işe gelip gelirdi. İşe gelip gelirdi. Öyle bir mamasıyım da öğreşim benim. Yok sana. Sen canım. Sonra neydi? Maraklı geldi. Öz de Şirin. Bu buzu var ha. Çok sürdü sen de. Ay işte bilirim onu. Sen canım sen Şirin. Memen canım. Meğe kupkuru kurudumuştu. Kurudumuştu. Hala o meğende yok he bu. Ne canım kurudumuştu. Kurudumuştu. Ben ne yapacaksın? Hala kazancı manca süt almak değildi. Yok sana. Sen canım sen. Kurudumuştu dedin yadıma ne düştü. He. Benim bir tane itim var idi. He. Hala o da meğe kupkuru kurudumuştu. İyi bilirdi Şirin. Hala yok he tersine. Tersine. Ne ter? Çıkırdı kayta. 5 kuruk məni belə fırladırdı. He. Sonra sakitləşirdi. Ara inansan evə oğru zat gəlirdi həyətə. Oğru nə dedi bu da ona deyirdi. Buyur. Mən sözümə qulaq asmırdı. Ay Şirin, belə də ki sən bütün günü söz söhbətlərdə sən də. Qoyub qabağa başa sala bilmirdin. Ala elədim də. Tutdum rəs qulağından dişlədim. Ara bu da incidi küstü, çıxdı getdi bax belə. Buyur. Baha. Yavaş yavaş deyim, alışdırsa bir bədbəx oldu. Ay baha. Baha. Ay, gəl, gəl. Ne diyor o şey, ne diyor? Bahar yatmıştın. Selam verin. Yok, ne yatmak. Kardeşime yemeği verirdim. Şeker zeng elədi ki sizin hasarda kimse var. Ben de dedim ki yəqin uşaqlardır. Top düşüb gəlib topu götürməyə. Kardeşim dedi ki köpək uşağı yaman dadanıb bizim hasara. Dedim sən otur, ben gidip uşaqları deyilib gəlirəm. Uy, Bahar. Kardeşin öyrədi. Hə. Nərdivanı bir mən gedirəm. Ala yaxşı sala ağciyər olma la. Ala yox nə ağciyər ala? Məni ciyər axşamına çağırıblar. Ala yaxşı qırdı yandım da gedirəm. Yo yo narahat olma, narahat olma. Yaxşıca piti bişirmişəm. Malış yedi. Kəlləni atıb yatdı. Qulaq as nə? Maşını harda saxlamısınız? Mənim 10-15 dənə sumkam var. Bahar yaxşı da. Sən bu ər evinə köçməklə bu qaçırmağı səhv salma da. Dədə babadan necə olur? Nətər olur? Bir daha xalça götürüblər. Gəliblər kızın evine, xalçaya püküblər, aparıblar. Sonra barışıq olandan sonra kızın beş pişini gətiriblər ər evine. Bəli. Bələt də. Onda bir dənə şey var, heç olmasa onu götürüm də. Mənə bax, heç də lazımdır. Özün gəlib əsidir. Ya, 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 Şirin, bax, bax, bax. Baharım. Pişərəm ha səndən. Kızın xətində dəymə indidən. Bacı, gör nə deyirəm, nənə pararam. Problem deyil. Nədir o, nədir? Bir dənə piyaninadır da. Nədir? Piyanina. Piyanina? O boyda zindan, Şirin. Mən başa düşmürəm. Sən məni bura dost kimi çağırmırsan, ya evakuator kimi. Mənim halım var piyanda daşmağa. Telefon edirsən elə. Ya ayıb görsəsin. Mən atlı sanlı uzmanlardanam. Mən atlı sanlı. Neçər yəni yer içində məşğul olaram. Həkimliklə yuxuda deyildi. Xəbərim var. Mən yeganə həkiməm ki, doktor Aybalitə and içmişəm. Aybalit? Aybalit? Ama Hipokrat olar hala. Hala Hipokrata and içdim deyicə. Aybalit. Sözümün üstündə duran bildim. Bu şey and içəndən sonra bu doktor Aybalitə. Nədir, nədir oldu sənin canısın? Deyirsən indi mənə boyda, o boyda məşhur həkim, məşhur uzman, qılman, hoca armud üsfət. Gəlin burada piyano daşıyım. Nə danışdasən? Heç səndən gözləməzdim qılman əmi. Şirin, sən indi get. Sonra tək gəlib məni qaçırdarsan. Ala qılma, sən neynədin ala? Ana qədim. Neynədin ala? Bütün işləri körlədin. Davay qızın könlünü al. Nə varım? Könlünü al qızın. Kimin? Bana. Qualım, qualım, qualım. Bahar bacı. Bax, düz var üçün də bir 15 dəqiqə söhbət eləyəcəm. Mən o vaxtı subay olanda, mən də belə qız istəyirdim. Gəlib dırmaşırdım hasara yada. Təsəvvürlə, o mehbarə yoxdur mənim arvadım. O bugün qaçıtdım. Püştüm xalçıya, qaçıtdım. Dayı, qov məqrəbə qalmadı ki, onun qapısını döyməyim ki, qapın az, mehbarə hələ 200 gün qalsın sizdə. Heç kim üzümə qapasmadı. Səhərə kimi vır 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 fırlandım, axırda tezdən qaytarım, qoyub dərəsini xarabasın. Nə ayrım, nə tərəyim? Bədbəxtəm, demədə bədbəxtəm. Yazıq. Sağla ki, cigizdar. Bahar sən mənə inanma. Bu qohumlar belətdən. Demə qohumlarım bir sanki yaxşı qohumlardır da. Kimi? Mənim ala. Hələ görmüşəm də sənin qohumlarını. Adam içinə çıxartmağa bir də qohumu yoxdur. Nə danışdın? Ala görmüşəm də. Elə şey yoxdur. Şirin, bəs deyir də sən əmin Almaniyada dayın
Finlandiya'da halan, halam uşaqlar Türkiye'dedir. Bahar demişim ben, düz demişim ama düz demişim. Oradadılar. Dememişim ki, hərəsinin bir oteli var. Posta, hərəsinin bir zibil işi olub, hərəsi bir tərəfdə içərdədir, elini başa düşdür. Vay, vay, vay. Qardaşım bilsə ki, mən onu kimlərlə qohum eləmək istəyirəm. Vay, mənim halıma. Bilsin nə var? Mən qaçıram. Bala qılı, sən neyin edin ala? Onsuz da sənin ömrü boyu bir kere hörmətin olmayıb. Mən gedib orada burada səni yaxşı təqdim eləmişəm, qaldırmışam səni hörmətə. Sən eləsən, sən necə hörmətə qaldırmışam ha? Elə də şapıltıyla sanıram aşağı. Yeter! Ədəb şikəst oldum, ay Allah. Səni zəll olasam, Şirin. Bala qılı gəldi. Zəll olasam. Qılı gəldi. Ha, yerə bas ha. Badana bilirəm ki, uşaqlar futbol oynayır, topu düşüb həyətə. O səsidir. Bu dəqiqə top iğnəsi ilə sizin topunuzun havasını alım siz də baxın. Qılı! Ha, indi sabıracaq. Məlim, əsəbləşməyin. Ha, yaxınacaq deyirəm sana. Yaxınacaq. Sən mənim canım, mənə elə vurgunan ki, ştanga ya da deyməyim. Hele promoy 9-luğa düşüm. Baba, buralıydı ya, bolet edilə, ben buralıydı ya. Əzəb şişəm. Sən görür. Sən.